Azərbaycanlı rejissor Hilal Baydarovun Durna Çırağı bədii filmi İtaliyada 33-cü Triest Film Festivalının proqramında yer alıb. Yanvarın 21-dən 30-una dək keçirilən festivalın məqsədi audiovizual istehsal sahəsində məlumatların yayılması, müzakirə və əməkdaşlığı təşviq etməkdir. Hilal Baydarovun filmi yanvarın 24-dündə nümayiş olunacaq. Durna Çırağı filmində hüquq təhsili olan qızla 4 qadını oğurlamaqda ittiham edilən kişi arasında münasibətdən bəhs edilir. Filmin bəstəkarı Kənan Rüstəmlidir. Qeyd edək ki, film 2021-ci ildə 34-cü Tokyo Beynəlxalq Film Festivalında incəsənətə tövfəyə görə xüsusi mükafata layiq görülüb. İnsanla həyat arasında tək həqiqi bağ var. Ağrı.